Elmlər Akademiyasının Neft və Kimya Prosesləri İnstitutu tərəfindən hazırlanan yeni gübrələr fermerlərə təqdim edilib. Bizim institutda yeni gübrə yaradılıb. Deyim ki, gübrələr yaradılıb və boy maddəsi yaradılıb. Bu da həm nar tinklərinin yetişdirilməsi üçün faydalıdır, həm də narın özünün inkişafı üçün faydalıdır. Deməli, bir gübrə var ki, o hazır standart gübrədir, yəni onun sabit tərkibi var. Və analoqlarından fərq odur ki, orada ballast yoxdur, əkin sahələrini şoranlaşdırmır, əlavə ziyan gətirmir və torpaqdan bitkiyə tam mənimsənilir. Biz artıq 20 ton bunu istehsal edib vermişik. Gübrənin sınağı məqsədi ilə 412 hektar ərazisi, 6 növdə 350 min nar ağacı olan təsərrüfat seçilib. Yeni gübrə suya qatılaraq ağaclara verilib. Gübrələr kənd təsərrüfatında bu vaxta qədər olan xaricdən asılılığı aradan qaldıracaq. Yüksək keyfiyyəti ilə seçilən gübrələr narçılıqla yanaşı digər təsərrüfatlarda da effektlidir və məhsuldarlığın artmasına müsbət təsir göstərir. Günəl İsayeva, Aqil Əsədov, Günar İlqarqızı, Lider TV, Kürdəmir.